Nədir sevdiyini bilməkmi? Sevgi axı nədir, onu yaxın hiss etməkmi? Sevgi axı nədir, uğrunda ölməkmi? Sevgi kədəri, sevinci bir yerdə bölməkmi? Denən sevgi nədir? Hər gecə darıxmaqmı? Bilərkən gedəcək qalmağı üçün yalvarmaqmı? Denən sevgi nədir? Ətrafı unutmaqmı? Bir sakit öpüş ya da ki möhkəm qucaqlamaqmı? Sevgi axı nədir, iki qəlbin bir döyünməyi? Sevgi axı nədir, tələb edir bizdən sürünməyi? Qürur ilə yanaşı tapdalanıb əzilməyi. Sevgi axı nədir, öyrədir silməyi. Sevgi axı nədir? Telefondakı sözləri içimi dağıdır mənim onun yaşla dolmuş gözləri. Sevgi axı nədir? Ayrılıq və itkilərdə ailə qurmuş gənclərin də olur gizli sevgilər. Sevgi onu görəndə zamanın donmasıdır, gözlərin parıldayıb sevincdən dolmasıdır. Ya da sevgi əzab əziyyət, sevgi nifrətdir, bilmirəm nədir. Sevgi axı nədir? Sevgi axı nədir? Qoy deyim, bilmirsənsə varlı bir şaxta evlənə bilər hansısa qulla. Sevgi axı nədir? Qədrimi bilmirsənsə hədiyyə verdiyim üzüyü onda get apar tulla. Sevgi axı nədir? SMS görüş zənglərimi, ağ-qara həyatda göqquşağının rənglərimi. Sevgi piano, not, musiqinin ahənglərimi, qəlb bilmək istədi. Sevgi axı nədir? Sevgi o gedəndən sonra bilmək qədrini, hamı ilə yalancısan ondan isə səmimi. Eşqin badəsində sevgi suyu təbii, indidən olmaq istərsən sən onun əri. Sevgi axı nədir belə, iz qoyar və yandırar. Elə baxışlar var ki nəbzi dayandırar. Sonraki peşmançılıq vermədi heç fayda. Ayrıldıq səninlə biz tanış olduğumuz ayda. Sevgi o üşüyəndə onu isitməkmi? Sevgi axı nə? Ağlayanda onu güldürməkmi? Eşit nədir ürəyin əngi rəfiqən, ad günümdə ayrılıq oldu mənə hədiyyən. De mənə sevgi nədir, eşqlə odlanıb yanmaqmı? Sevgi axı nədir, hər səhər onunla oyanmaqmı? Yanağından öpən zaman öpüşünə doymamaqmı? Getmək istədiyi anda getməyə qoymamaqmı? Sevgidə fərqi yoxdur boy çəki və hansı il, sevgiyə dəxli yoxdur haralısan hansı dil. Ürəyini almaq üçün bəs eləyir bir şəkil, sevgi qürur ağacının da başını əyir. Sevgi axı nədir, biraz ağır tələblərmi? Mənasını anlamadığımız boş səbəblərmi? Sevgi axı nədir, cənnətin ən şirin meyvəsimi? Ya da cəhənnəmin iti uclu qanlı iynəsimi?